ala Muhammed və al-i Muhammed. Vaxt üçün Əkbərinin Nizadə Leyla üzünə gördüzülfü tökülüb, cünşəbə Leyla üzünə. Salam əziz tamaşaçılar, hər vaxtınız xeyirli olsun. Bila TV kanalında Aşura məktəbə verilişinə baxırsınız. Sizinlə efirdə mən Fuad Alvadıdır. Əziz tamaşaçılar, hər birinizə baş sağlığı diləyirəm və Məhərrəm və Səfər ayında davam edəcək verilişimizə baxmağı sizə tövsiyə edirəm. Çünki biz dəyərli ekspert və ustadlarla verilmişə dəvət eləyəcəyik və onlardan Aşura məktəbi haqqında ala biləcəyimiz dərsləri soruşacağıq və siz azizlərə təqdim edəcəyik. Bildiyiniz kimi keçən verilmişimizdə Kərbəla hadisəsindən ala biləcəyimiz dərslər haqqında danışdıq və qeyd olundu ki, Kərbəla hadisəsindən müəyyən dərslər alınma bilər ki, dəyərli ustadımız Həcətullah ibn Müslimin Maliq Qasimov bu haqqda bizə məlumat verdi və onlardan qeyd etdi ki, biri təslim olmaqdır və ikincisi təvəkkül məqamıdır. Bu verilişimizdə də dəyərli ustatımızı dəvət etmişik ki, bu məsələlər haqqında bizə məlumat versin. Salaməkum ustad, hər vaxtınız xeyir. Valeykum salam. Allah razı olsun Fəhad müəllim, təşəkkür edirəm dəvətinizə görə. Ustad keçən verilişimizdə də qeyd elədiniz ki, e, deməli birinci məqam odur ki, təslim olmaq məqamıdır. Çox önəmli bir məqamdır. E, elə bizə də şamildir, bizə də aiddir ki, gərək biz də İslam müqabilində, Allah müqabilində təslim olaq. Və ikinci məqamın təvəkkül məqamı buyurduz ki, biz siz onu izah edəcəyik ki, vaxtımız yekunlaşdı. Buyurun davam edin. Bismillahir-rahmanir-rahim. Assalamu aləl-Huseyn və alə Əli ibn-ül-Huseyn və alə avladül-Huseyn və alə əshabül-Huseyn. Bəli, Fət müəllim, keçən bəhsimiz burada qaldı ki, ə, biz təvəkkülü də Bir dərs olaraq aşırı məktəbi ilə əldə edə bilərik. Aşırı səhnəsindən təvəkkül əldə edə bilərik. Dedik təvəkkül e, bu şəkildədir ki, biz gələy, bizə aid, bizim boynumuza düşən, bizim payımıza düşən işləri görək, müqəddəmə işləri görək, ondan sonra işlərimizi tapşıraq Allah'a. Bən budur ümmətlə təvəkkülün əsl mənası. Və men yetevəkkəlu əlallahi fehəvə hasbuh. Hı -hı. Əgər biz bu işləri görməsək naqis olaraq təvəkkül eləsəm, mətlubu təvəkkül deyil. Bəli, lüğəti mənası təvəkküldür, amma istilahi mənası yəni Quranın o məqsədi bu deyil. Mənə təvəkkül aləllah və huve hasbuh. Mənası budur ki, biz niyə işlərimizi görəndən sonra Allah düstura düzgün eləsib. əməl etmək lazımdır da? Də? Bəli. Biz indi bu proqramımızı istəyib növbəti bir e, dərsə də işarə edək. Növbəti dərsimiz, yəni Aşura məktəbindən, Aşura səhnəsindən əldə edə biləcəyimiz növbəti dərsimiz azadlıqdır. Çox gözəl bəhsdir, Fədil müəllim azadə. Biz e, bəzən bu sözü azadlıqla qarışıq salırıq. Azadlıq və azadəlik. İmam Səlayın məktəbi bizə azadəliyi öyrədir. Məsələn, azadəlik nədir? Allah rahmet etsin. Şəhid, mütəhərrir, Rızvanullah taala əleyh. Amin. Allah. Bir xətbəsi var, bir çıxışı var, silsilə çıxışı. O silsilə çıxışında çox gözəl izah eləyir bu məsələni ki, azadəlik nədir və azadlıq nədir? Orada buyurur ki, azadəlik insanın ruhuna bağlı bir məsələdir. Mənəviyyətinə bağlı bir məsələdir. İnsanın ruhunun azadlığıdır. Mümkün insanın eee azadlığı olmasın. Hə. Cismi məsələn əsaretdə olsun, zindanda olsun. Həzrət məsələn Yusuf kimi, İmam Kazim əleyhissalam kimi zindandadır məsələn. Cismi zindandadır, amma ruhu azaddır. Bir insanın ruhu azad olsa, o azadadır. Əgər cismi zindanda olsa, çündə olsa, hər dolur olsa fərqi yoxdur onun üçün. Çünki onun ruhu azaddır. Hə. Amma bunun əksi də var. Mümkün insan azad olsun. Azadlıq bəsumətlə aktual mövzudur da günümüzdə ən çox səslənən həm iftixar edirəm də azadlıqdan danışsın. Azadlıq barədə danışmağa həm belə iftixar edirəm də həm can atıb ki bu barədə danışsın. Günümüzün ən mötəbər aktual mövzularındandır ki, azadlığın məhdudiyyəti nə qədərdir? Azadlıq niyə məsələn məhdud olunur? Qadın azadlığı məsələn çox danışılan mövzudur. Yəni azadlığı bu şəkildə ə, tərənim elə ki, insan nə qədər bəndlərdən ə, azad olsa, yəni maddi bəndlərdən azad olacaq. Məsələn hətta qadınlara buyurlar ki, sən libasdan azad olmalısan. Libasdan azad olmanın sənin azadlığındır. Amma əslində köləlik idi da, şeytana köləlik eləmək. Qadının geyinməsi, bəzi şeylər var israfdır da, bəzi şeyin ifrat eləmək israfdır. Amma geyin məsələsində, qadının örtünmək məsələsində israf yoxdur. Bir e maraqlı məsələdir. Nə qadın nə qədər örtünsə israf deyil. Nə qədər çox bürünsə israf deyil onun üçün. Belə Hazretə Zəhra salamullah al aleyha'nın sözü deyir ki, qadın üçün ən yaxşı odur ki, nə onun naməhrəm görsün, nə də onun naməhrəmi görsün. Bunun ən kamil nümunəsi odur ki, insan evdə oturur. Qadının əsas evi onun səngəridir. Əgər bacaraisa məsələn yer çöldə işi yoxsa evdə oturur. Və əgər də oradan da zəruri zəruridir, Biz, xüsusən günümüzdə qadın çölə çıxmalıdır, işi var, məsələn, fəaliyyəti var. Hicabı o şəkildə olmalıdır ki, Elə naməhram onu görə bilməsin. Ümumiyyətlə nəyin görsün? Belə bir qadın əgər kamil şəkildə bürünsə, örtünsə, onun artıq naməhram ona baxmayacaq. Onun şəxsiyyətinə, onun ən damı, ən azı hiss olmasın, buyurursunuz da? Bəli. Bəli, yəni o şəkildə olsun ki, yəni naməhram ona bir qadın olaraq deyil, bir şəxsiyyət olaraq baxsın. Bəyənəst. Ümumiyyətlə fəlsəfənin e, fəlsəfələrindən biri də bax budur. Amma bu gün nə deyirlər? Deyirlər qadın bu libastan gələ azad olmalıdır yil ayar şəfətd. Perəs insanların fikrində başında, qadınlar bu tələyəyə düşüblər. Bəzi qadınlar təbii ki. Silər qadınlara bu tələyəsasınlar desinə ki, libastan azad ol, onda sən azad olacaqsan. Amma əslində nədir? O qadının ruhunu əsərlətə salmaqdır. Şeytanı əsir eləməkdir. Odur ki, azadəli insanın ruhuna bağlı məsələdir. Ki İmam Sənə Əsəlam azada idi. İmam Sənə Əsəlam səhabələrində biz bunu görürük ruhlara azad idi. Heç bir e, dünyanın maddi həyatın qeydi və şərti onları yolundan saxlaya bilmədi. Düzdür, onlar şəhid oldular, əsir oldular, amma ruhları azad idi. Həzət Zeynəb salamullah əleyhə azada bir xanım idi. Bu müsibətlərlə bərabər Yezidin sarayında Yezidin sarayını lərzəyə gətirdi. Azadı xanım belə olur da, ona əsir ediblər gətiriblər. Zülmünlə neçə günlər, aylar bəzən nəql edirlər. Gətirlibl saraya xar eləməyə də məsələn. Hazreti Zeynəb salamullah buyurur ki: "Mən raytu illa jamilo. Mən gözəllikdən başqa bir şey görməmişəm. Mənim ruhum belə olduğuna görə, mənim ruhum azad olduğuna görəsən məni əsir edə bilmərsən. Sən sən mənim əsirim." Hazret Zeynəb birən çıxış elədi orda, elə bir çıxış elədi ki, Yezdin fikri vardı ki, İmam Səccad əleyhissəlamı da qətillə getsin. Ammetdə karvandan e, Əzizətə Səccad fərqət qalmışdı Əhləbeytdən, kişilərdən. Düz İmam Baqirə əhsəndə var idi də, o uşaq idi də. Amma İmam Səccad əleyhissəlam sağ qalmışdı bu karvandan. İmamın dostları arasından bu İmam Səccad əleyhissəlam qalmışdı, bu Allahın təqdiri belə idi. Hətta Yezdin fikri buydu ki, İmam İmamı da aradan aparsın. Amma Hazət Zeynə bir çıxış elədi orada. Bir odlu çıxışı ilə göstərdi ki, sən əsirsən. Biz əsir deyilik. Biz zəlil deyilik. Biz uca yıq. Biz əzəmətliyik Allahın yanında. Gizdə peşman etdi ha. Bəli, gizdə ilə peşman elədi ki, və məcbur oldu olaraq qaytarsın geri hmm. Məddinəyə. Baxın, odur ki, biz eee Çərbəla e, səhnəsindən bu dərsi ala bilərik. Niyə biz Deyir ki, İmam Hüseyn əs-salamın ruhu azad idi. İmam Hüseyn əs-salam nə dedi? Elə ki, İmam Hüseyn əs-salamdan bəyət almağa gəldilər. Maraqlı bir söz dedi İmam. Dedi ki, "İnni misli la yubayiu umslah." Dedi, "Mənim kimi birisi, onun kimi birisi ilə bəyət eləməz." Burda İmam düstur verir. Ay, demirəm, mən məsələn Yezidə bəyət eləmərəm. Buyurur ki, "Mənim kimi birisi, yəni mənim kimi insan azad olsa, dünyanın əsarətindən azad olsa, şəhvətin, nəfsin, şeytanın əsarətindən azad olsa, belə bir şəxsə ki, nəfsinin əsiridir, ona təbəl olmaz, bəyyət eləməz. Sanki bir məktəb qoyub gedir İmam Əli (s.ə). Bəli, bu onun, elə məktəb. Ona görə biz bu dərsi biz İmam Sənəsandan almalıyıq ki, İmam buyurur ki, belə bir ruhyəli şəxs heç vaxt zülmün qarşısında boyun əyə bilməz. Ona görə bir düstur olaraq bizə təqdim edir ki, belə şəxs, yəni demir mən bu şəxs belə bir şəxsiyyət heç vaxt zülmə boyun əyə bilməz və biyyət edə bilməz. İmamın elə e, hərəkətinin hədəflərindən biri də bu, bu idi ki, ondan biyyət istirdilər. Məcbur idi İmam gələ belə bir şəxsiyyətlə biyyət etməli idi. Baxın Muaviənin dövründə Muaviə siyasətçil idi. Elə Hı. bir siyasət yürüdürdü ki, zaman bəziləri inanırdı onun dindarlığına. Muaviə zahirdə ibadat elirdi, itaat elirdi. Və ona görə imamlar İmamə səlam Samsulə deyir, İmamə səlam susdu ki, o e, sifət, o qiyafə aşkar olsun. O batında olan qiyafə aşkar olsun. Yezidlə, Yezidlə aşkar oldu bu. E, evet. Ə Əmaviynin xəbisliyi Yeziddə aşkar oldu. İmam Əmaviya gizlədirdi özün. Ona görə İmam qiyamələsidir, bəlkə də o, həmin effekti verməzdi. Evet. Ona görə amma Yezid kimi bir şəxs artıq biyyət eləməyəsin. Munasib deyil. Ona görə də ki, misli layübayə, mislə Mənim kimi biris artıq mənim kimi bir azad insan, bəli, elə bir əsir insana bəyət edə bilməz. Bəli, Fuad müəllim, növbəti əgər biz dərsə işarə eləsək, bəli, ki çox mühüm bir dərs də Aşura məktəbindən alacağımız dərs o da fədakarlıqdır. Hı -hı. Fədakarlıq, isar. Baxın Fuad müəllim, ümumiyyətlə Kərbəla səhnəsində Bu özünə açıqaşlar göstərən dəstərlərdən biridir. Fədakarlıqla doludur ümiyyətlə. Adam bilmir hansını desin, ümmetlə. Kəbələsənin səhnəsinin hansını desin, fədakarlığını. Hamsa özü canlı ki, sözsüz təqdim elədilər Allah yolundadır. Bəli. Bu həm özü bir dənə fədakarlığının ən uca məqamıdır. Amma İmam Əli əsəlamın əlavə bir fədakarlığı da var idi. Öz əhl-əyalını gətirdi. Öz əhl-əyalını. Siz baxın, insan cihadə gedəndə, fəz ilə cihad vacib də insana bəzən vacib olur müqavimət eləmək müdafiə eləmək, öz vətənnini, dinini qorumaq. İnsan gedir cihad meydanına, döyüş meydanına, amma birinci növbədə nə edir? Öz əhli əyalının əmin-amanlığını qoruyur. Bəli. Bilirik ki, əhli əyalı, xanımı, övladı külfəti əhli, əmanlıq, əmin-amanlıq bir yerdədir, təhlükəsiz bir yerdədir, azıqası var, ruzusu var. Məsələn, bir neçə ay qaydacaq bu döyüşdən, indi mümkün sağ qayıtsın, mümkün sağ qaytmasın, hər halda ailəsi əmin-amanlıqda olsun. Kisc jaz razı deyil. Ailəsini xəterə versin. Özünün xəterə mümkün nisan versin. Şəşir ki gedərəm inşallah sağdır qalaram qaydaraq. Mümkün heç ölməyim, şəhid olmayım. Amma ailəsinə heç razı deyil. Bu bir dənə fədakarlıq istəyirəm. Amma sən əslən bu fədakarlıq niyə elədi? Ümumiyyətlə 124 min peyğəmbər bu qədər Allahın dostları, övlüyələr, öfsiyələr niyə bu fədakarlığı elədi? Ola istədilər ki bizi hidayət eləsinlər. Hara hidayət eləsinlər? Haqqa doğru. İnna lillahi və inna ilayhi raciun. Bizim Allaha tərəf biz yolumuz var. Bir hədəfimiz var, ali məqsədimiz var. Bu yer üzərində xəlifətullah olmaq məqsədimiz var. Bəli. Və o əbədi həyata ə, bizi müjdəliyiblər. Əbədi həyatla bizi müjdəliyiblər. Ora getməliyik, düzdür? Bəli, üstün. Bu yolda bizim əlimizi tutmaq lazımdır. Yoxsa ki Əhl-i Beyt əleyhissalamın özü, Allah dostlarının özünü məqamı var. Cənnətlə onları müjdəliyiblər. Cənnət onların intizarındadır, ümidlə. Yəni Əhləbeyt əleyhissəlam ümumiyyətlə 124 min peyğəmbər bu yolda fədaçılıq ediblər ki, bizi, yəni haqqın tərəf, bizim o ali hədəfimizə tərəf bizi yönəltsinlər, aparab bilsinlər, əlimizə tutab bilsinlər. Bu fədaçılıq yolunda İmam Sənə Əsəmli nə etdi? Öz əhli ayalını da gətirdi. Hı. Öz əh əhli ayalını gətirdi ki, şahid olsunlar. O hadisəyə şahid olsunlar. Həzrət Zeynəb bu hadisənin ə e, mesajına çatdıra bilsin dünyəyə, aləmə. Həzrət Zeynəb bu zülmləri görsün, aləm görsün, tarixi e, oxuyan insanlar, o, sonradan gələcək insanlar ki, tarixi oxuyacaqlar, mütaliə eləyəcəklər, görsünlər İmam Sənə Əsəlam hansı fədakarlıqlar eləyib bəşər yolunda. Ustad, icazənizlə qısa bir fasilə çıxmalıyam, ondan sonra inşallah verilişimiz davam edəcək. Amin. Əs-salamuş ağlar, qısa bir aradan sonra verlişimiz davam edəcək və biz izləyəcəksiniz. Əs-salamuş ağlar, qısa bir aradan sonra verlişimiz davam edir. Verlişimizin qonağı dəyərli ustad həcətətin əvəlimizdə məil Maliş Qasmovdur. Və biz Kərbəlan sessinə ala biləcəyimiz dəstər haqqında danışırdıq. Dəyərli ustadımız bu məqama gəlib çatdı ki, fədakarlıq və isarlıq Kərbəlan sessində özün bir o zəyidir. Və bu haqda dəyərli ustadımız məlumat verdi. Buyurun ustad. Bəli, fəzəli müəllim qeyd elədik ki, e, fədakarlıq eləmək ə Kərbəla məktəbindən alacağımız ən mühüm dərslərdən biridir. Bəli. Biz dedik, İmam əs-sələm fədakarlıq elədi, həm özünü təqdim eləməklə, öz canını təqdim eləməklə. Bəli, düzdür. Hər bir şeyini təqdim eləməyə, yəni əhli ayalına gətirməyə, öz körpəsini təqdim eləməklə Hı. ki, bəşəri hidayət eləbilsin. Bu fədakarlığı İmam əs-sələm gördürdü, qəlblərə nüfuz etdirdi. Qəlblərə nüfuz eləyə bilsin. Elə ki, körpəsini gətirəndə düşmən ordusuna tərəfdə deyib ona su verin. Əslində İmam əs-sələmin hədəfi orada nə idi? insanları hidayət etəsin. İnsanların hisslərinə oyatsın, duyğularına oyatsın. E. Bəlkə o cinayəti etməsinlər. İmam öldürmək, İmam qətli etmək cinayətini etməsinlər e. və hidayət olsunlar haqqı doğru. E. Bu şəkildə İmam əs-sənə sallam və onun dostları, vəfalı dostları fədakarlıq edədilər. Və Həzrət Zeynəb'in fədakarlıqları. Amma bəzən bəzi şəxslər oldu ki, bu fədakarlığı edə bilmədilər. Bəzən bəzi şeylərdən keçə bilmədilər. Bəziləri canından keçə bilmədilər, bəziləri ailəsindən keçə bilmədilər, bəziləri malından keçə bilmədilər. Misal getirək, məsələn, misal gətirəyəm, məsələn, Terma, Terma bin Əli zahirən İmam Əli (s.ə)nin səhabələrindən də olub Terma. Terma Kufədən qaytdı, İmam (s.ə) də Kufəyə doğru gedirdi. Hı. Qarşılaşdılar. Dedi, "Terma, hara gedirsən?" Düdü, "Bəs mən azuqa almışam, Yəmənə gedirəm." İmam dedi ki, "Bəs Mən gedirəm Kərbəlaya doğru. Cufəyə doğru gedirəm. Əgər imkanın varsa bizə qoşul. Dünya axirət saadetini də bunda da bizə qoşulasın. Hə. Əgər saadet istəyirsənsə, Tirman dedi ki, "Ağa mən varam sizin xidmətinizdə. Canım sizə fəda olsun. Amma mən icazə versəz ailəm çətinlikdədir yəməndədir. Mən gələ bu ağzığı yanı yetirim, ailəmə qayıdacam. Söz verirəm sizə qayıdacam." Terama qayıtdı sözünü əməl elədi, amma geçikdi. Gecikdi. Hmm. Terəmağa gəldi, gördü. Bəlkə də 1 ay keçmişdi. Vay, vay, vay. Yə, neçə gün keçmişdi Kərbəla hadisəsindən, o fəcadiyədən. Terəma ağ ailəsindən keçə bilmədi o anda. Məsələn, hmm. baxın, fədakarlıq eləmək, orada Terəmağın vəzifəsi oydu ki, fədakarlıq eləsin. Bu biz bu fədakarlıq harda görürük? Bəzən görürük. Həbib ibn Məzahirlə Müslim ibn Əwsəcə. Müslim ibn Əwsəcə səfirləmirəmsə, Kufədə elə ki, Müslim ibn Əqli E, şahid elədilər, gizlənirdilər, küfədə gizlənirdilər birilə ki, İmamın yaxın dostlarını axtarırlar. Və hmm. Həbib ibn Məzahirlə bir şəkildə qarşılaşdılar Müslim. Bula ki dost idilər, həm yaşlı idilər, çox xidmət etmişdilər İslam yolunda. Həm də dost idilər, köhnə dost idilər. Qarşılaşdılar. Həbib dedi ki, "Hara gəlsəm Müslim?" Zahirən belə də nəql olunur ki, Müslim dedi ki, "Gedirəm bazara rəng almağa özümə." Saqqalıma rəng almağa. Habib dedi ki: Müslim, sənə elə bir rəng göstərim ki, o, o rəng heç əbədi getməsin sənin saqqalından. Mümkündür vurduğun rəng 1 ay, 2 ay, 3 ay, 5 ay gələcək bir gün. Amma bir rəng də var Karbala səhnəsində. İmam əleyhissalam tək qalıb gedək onun köməyinə. Bəli. Ki orda öz qanımıza bulaşaq, saqqalımızı öz qanımızla rəngləyək. Həqsaq saqqal idilər. Müslim də deyə elə oradan da Şəla Şəla Siğdı Həbiblə gəldilər Kərbəlaya doğru. Gizin yollardan gəldilər, özlərini yetirdilər İmam Sənə Əsəlamə. Demədilər, gedək bir ailəmizə baş vuraq, salavatlaşaq, xuda həfizləşək. Elə oradan da yolları döndərdilər, getdilər İmam Sənə Əsəlamə tərəf. Bir dənə şəxsiyyət də var. Zəhhaq ibn Zəhhaq ibn Abdullah belə bir şəxsiyyət idi. Bu şəxsiyyət əvvəl e, gəldi, dedi ki, İmam Sənə Əsəm bunu gördü buna qarşılaşdı və dedi ki: "Zəhak, gəl bizə qoşul. Gəl bizə qoşul. E, Saadətin bu yoldadır." Zəhak dedi ki: "Mən qoşuluram sizə, amma şərtim budur ki, əgər görsəm ki, daim mənim sizə faydam yoxdursa, sizdən ayrılacağam. Bu yerə qədər söküm, kömək eləyəcəm, o yerə qədər qılınc vuracağam ki, görüm bir faydası var bu döyüşün. Qələbə hiss olunur bu döyüşdə. Əgər qələbə hiss eləməsəm, hiss eləsəm ki, məğlubiyyət var, mən sizi tək qoyub gedəcəm, yəni məni bağışlayın." İmam qəbul etdi, dedi, o həddədə ə bizlə olsa səni qəbul qəbul edirik. Belə oldu Zəhhak buyruğa çı gəldi. Döyüşdü. Neçə nəfər düşmən ordusundan da həlakətə yetirdi. Amma elə ki gördüyüm Əhmədsənin artıq ətrafı boşalıb. Artıq burada qələbəyə ümid yoxdur. Qoyuda çıxdı getdi. Atını gizətmişdir və yaxud dəvəsini gizətmişdir. Xeymələrin arxasında götürdü, atından mindi, çıxdı getdi Zəhhak. Maraqlıdır. Bəli. Hə. Bu həddə, yəni bir neçə qılınc qalıb şəhid olmağa. Bir neçə qılınc qalıb adı yazılsın Kərbəla şəhidlərinin içərisinə amma qoydu getdi. Fədakarlıq elə bilmədi. Saadetin dir astanasından geri qayıtmaq. Astanasından geri qayıtdı. Bəli, çox gözəl tərənnüm elədiniz. Yəni saadat saadətə getmək üçün əbədi saadətə. Özdə hansı səhabələrdən İmam əs-Səddiq büluchi mənim səhabələrim bütün səhabələrdən ən üstünüdür. Ən xeyirlisidir. Dünyada bəşər övladının arasında Nə qədər sahabelər olub. Peyğəmbərlərin, Allah dostlarının, sahabeləri, dostları olub, dostlar olub Peyğəmbərin özünün sahabeləri. Buların ən xeyirlisi İmam Sənə Əs-Səhabələridir. Yəni belə bir şəxslərdən olmaq ləyaqətini itirəsən qaça san meydandan. Bəli. Hə. Belə bir şəxslər də oldu ki, fədaçılıq elə bilmədi. Ona görə fədaçılıq çox mühüm məsələdir. Yəni yerində fədaçılıq eləmək İmam üçün, Allah yolunda fədaçılıq eləmək mühüm dərslərdəndir ki, görək biz bunu əldə eləyək. Bəli hə, ustad. Əl yəni, vaxtımız olsa davam edəyik. Bəli, buyurun, mi? buyurun. Bəli, e, növbəti dərs, yəni Aşura məktəbindən, Aşura səhnəsindən dedik. Ala biləcəyimiz növbəti dərs millətçilikdən uzaq olmaq, irqçilikdən uzaq olmaq. Baxın, bu məsələ İslamın illərlə mübarizə elədiyi bir məsələdir. İllərlə İslam bu məsələ ilə mübarizə aparıb. Millətçilik məsələsi ilə Əcam, Ərəb məsələsi ilə peyğəmbər neçə illər mübarizə aparırdı. Qara dərili, ağ dərili məsələlər ilə mübarizə aparırdı. Amma Aşura səhnəsində bu yoxdur. Aşura səhnəsində insanların fərqi yoxdur. İnsanlar arasında dərisinə görə fərq yoxdur. Millətinə, Əcam, Ərəb fərq yoxdur burada. Hər birinin nümayəndəsi var burada. Bir dənə Cun var, Cun adında qara dərili bir şəxsiyyət. Bəli. Hə. Cun buyurur la ki, Mədinədən Elə ki İmamə (s.a.) hərəkətə keçdi, hərəkət elədi Mədinədən Kufəyə doğru İmamla bircə oldu, Əhləbeytlə bircə oldu. Ça şəhid olana qədər. Hmm. Cun Əbu Zər Qifarının e, qulamı idi Cun. Onun tərbiyəsindən böyümüşdü. Hmm. Və gəldi İmamə (s.a.) qoşuldu Mədinədə, yolda da xidmət elədi Əhləbeytə və gəldi şəhid oldu. Elə ki Cun gəldi icazə almağa İmamə (s.a.) ilə. Dedi ki, ağa icazə ver, mən də gedim, fəda edim özümü sizə. İmam əvvəl icazə vermədi. Ona görə icazə vermədi ki, axı sən qulamsan. Sən vəzifən xidmət eləmək idi ki, biz xidmət eləmişik. Bizə xidmət eləməsən. Biz e. də qəbul eləmişik sənin xidmətini. Sən daha özünə niyə əziyyətə salasan, zəhmətə salasan? E, bizim yolumuzə özü fəda olasan. Səni azad edirik, ged elə yaşa öz həyatını. Cün dedi ki, ağa mənim düzlü dərim qaradır. Xoşa gəlməzdidir bəzənimin ətri isə xoşa gəlməzdi. Irqim yaxşı irq deyil. O elə təsəvvürlə yaşayırdı da, çünki həqiqətən Ərəbdə neçə illər belə bir təsəvvür yaranmışdı ki, üstün irq var, aşağı irq var. Hı. Dedi ki, ağa mən irqim təbəqəm yüksək yüksək təbəqədə deyil. Mövqeyətim, ictimai mövqeyətim də yoxdur. Düzdür, bunlar var. Elə bildib də bəki İmam Hüseynə səbəb ona qəbul eləmir. Dedi, hə. ağa düzdür, bunlar var. Mən amma istəyirəm öz qanımı bu belə deyim na파k olan qanımı öz təbirlərin desək sizin qanınızı paq qanınıza qarışdırım və istəyirəm qiyamət gündə üzüm ağ olsun Allah yanında. Bunu deyəndə İmam təkidlərdən sonra israrlardan sonra qəbul edəcunun 7 meydana buyurlar neçə nəfər də 25 nəfər buyurlar təqribən qətillə getirdi və özü də şəhid oldu. İmamə s.a.v. gəldi başının üzərinə. Cuncun dua elədi. Dedi Allah sənin üzünü ağ qəlasın. Biz belə ki Aşuradan sonra gəldilər e, o cənazələri tapdılar, o pak cəsədləri istədilər dəfnləsinlər. Cunun cəsədinə tapdılar, gördülər gözəl bir ətri gəlir Cunun bədənindən. Onun duası gəlmişdi. Hə? Baxın, millət bərasdiği məsələsi bir dənə bəladır. İslam dedik ki, buna mübarizə aparıb. Peyğəmbər buna inillərlə bunun mübarizə aparıb. Quran buyurur ki Ya Yuhannas Bu Zurat surəsindədir. Buyurur ki: Ya Yuhannas, inna xalaqnakum mm min zəkarin va untha va ja'alnakum shu'uban wa qabaila li ta'arafu. İnna akramakum 'indallahi atqaakum. İnallahu 'alimun xabir. Gözəl bir nöqtədir bu ayədə. Buyurur ki: Ey insanlar, insanlara müraciət eləyir. Quranın müraciətləri müxtəlifdir. Bəzən möminlərə müraciət eləyir, bəzən müsəlmanlara müraciət eləyir. Burda müraciət eləyir bütün insanlara. Ey insanlar bu bütün sizin üçün düsturdur. bir yəni, qaydadır. Sizin hamnızı bir dənə qadından, bir dənə kişidən xəلق etmişəm. Heç iftixar eləməyin öz irginizə görə, öz dilinizə görə. Yəni. Yəni mənim məqsədim burada nədir? Millətçilik məsələsində bəzən səhv başa düşülə bilər. Millətin sevməyi deyil. İnsan millətini sevə bilər. Amma millətini başqa millətlərdən üstün bilmək. Hmm. Bax burası bəladır. Buyuruq ki, mən sizi bir dənə qadından və kişidən yaradımışam. Və sizi qəbilələrə, tayfalara bölmüşəm, din, dillərə, irklərə bölmüşəm. Niyə üçün? Litaarifu. Bir-birinizi tanıyasınız, bir-birinizlə əlaqə qurasınız. Bir-birinizdən get-gəl eləyəsiniz. Bəli. Və bu şəkildə mən sizi xalq eləmişəm ki, siz yeknə vaxt olmayasınız, yekdililik olmayasınız. Bu yəni, müxtəliflik insanda tərəqqiyə səbəb olur. Bir-birinizlə əlaqə qurasınız. Və bu səbəb olsun ki, siz tərəqqiləsiniz, həm mənəvi cəhətdən, həm maddi cəhətdən. Bu buna görə mən sizi müxtəlif qəbilələrə bölmüşəm. Amma əgər vaxtımız varsa bunu deyək, yoxsa 1 dəqiqəmiz qalmış. Bəli, bunu da qeyd eləyək. Ardınca bir gözəl bir düstur buyurur Allahutaal. Buyurur ki, mən ki sizi qəbilələr bölmüşəm, amma sizin fərqiniz bunda deyil ki, sizin qəb hansı qəbilədən olmağınızda deyil, sizin fərqiniz üstünlüyünüz. Buyurur ki, inna akramakum indallahi atqakum. Sizin ən xeyrliniz bilmək istəyirsiniz ən yaxşınız kimdir? Sizin ən xeyrliniz, ən çox təqvalı olanınızdır. Hı. Allahdan ən çox qorxanınızdır. Çox sağ olun dəyərli ustad, bizim velişimizə gəldiyiniz üçün və dəyərli söhbətlərinizdən bizlərə bəyan etdiyiniz üçün Allah sizdən razı olsun. Sonda bir dua etdirdiniz və xolaf sizə şərtdik. Təşəkkür edirəm Fuad müəllim, Allah razı olsun əbələ, dəvətinizə görə və inşallah duamız bu olsun ki, Allah mutaal bizdən naqis ibadətlərimizi və itaiətlərimizi qəbul etsin. İlahiyə amin. Şeytanın şərrindən, şeytanın hilələrindən, şeytanın fitnələrindən uzaq eləsin inşallah. İlahiyə amin. Çox sağ olun dəyərli ustad. Allah sizdən razı olsun. Bəli həz tamaşaçılar, bu günləri Kərbəla həccini ala biləcəyimiz dərslər haqqında danışdıq. Gələn verişdə inşallah görüşmə ümidiylə sağ olun, sağlam